Qərbi Azərbaycanın Amamlı bölgəsinin Qursalı kənd tam orta məktəbinin 1976-77-ci illər məzunlarının 28 may 2025-ci ildə görüşləri münasibəti ilə yazmış olduğum sinif yoldaşlarım şeirimi səsləndirməyi özümə vəfa borcu bilirəm. Sinif yoldaşlarım, 10 il olmuşuq biz sinif yoldaşı, məktəb dərslərindən bəhrələnmişik. Biliyin yolcusu, elmin sirdaşı, yazıb oxumağa yələnmişik. Elmin zirvəsinə biz pillə-pillə, həvəslə qalxmışıq yol keçə-keçə. Bəzən sığal görüb, bəzənsə sillə, müəllimdən su içə-içə. Qızıl hesab edib vaxtı, vədəni, İnamla getmişik dostum irəli. Artıq müəllimin başının dəni, əlimizdə olub yenə bir əli. Görüb müəllimin bəyaz saçını, xəyallar içində duyğunlanmışıq. Duyub bu həyatın qaça-qaçını, fikir eyləmişik, qayğılanmışıq. Sinif yoldaşıyıq, xatırla, danış. Böyümüşük necə biz gilə-gilə, necə dostlaşmışıq, olmuşuq tanış. Keçmiş günlərimiz şən, gilə-gilə. Oxu masasında olubdu kitab, oxumağa ömür sərf eləmişik. Etmişik zəkaya ağlaq xitab, diqqətsiz olanda səhv eyləmişik. Kitaba baş qoyub yuxulayaraq, yuxusuz gecələr keçirmişik biz. Arzu qönçəsini qoxlayaraq, ətrini sinəyə köçürmüşük biz. Arzular dalınca biz gedə-gedə, qalxmışıq gör neçə pillə, mərtəbə. Hərdən büdrənmişik biz gedə-gedə, bərabər getmişik 10 il məktəbə. İkinci evimiz olub təmizi, Qursalı məktəbi, o doğma ocaq. Sinif otaqları, məktəb dəhlizi, şagirdlərə geniş, açıbdı qucaq. Şagirdlərə geniş, açıbdı qucaq.